Salam dostlar, herkes bir plan kanalına hoş gördük. Dostlar, bugün sizleri telefonda oyun oynayarak pul kazanabileceğimiz bir oyunla tanış edeceğim. Videoya başlamazdan önce onu diyeyim ki, aşağıda Telegram kanalımın linkini yerleştireceğim. Tabii ki de siz vaxt tapıp YouTube'da video koyabilmediğim için bildiğim en son pul kazandıran saytları, oyunları, programları hamısını ilk önce bu kanalımda yerleştireceğim. Ona göre daxil olup Telegram kanalıma abone olarak daha hamdan birinci bu programlar hakkında məlumat elde edebilirsiniz. Belə başlayaq. Dediğim gibi telefonda bir oyun oynayacağız. Aşağıda linki yerleştirmişim. Həmin linkten daxil olursunuz. Telefonla daxil olun tabii ki. Gəlin həm telefonumu açım. Həmin oyunu açaq. Aha, yani açılsın. Bu linke daxil olanda ilk öncə belə bir sayt gələcək. Açılsın, belə açıldı. Adı diqqət, burada diqqət token kazanacak. Gələcəkdə bu tokenleri satıb, təbii ki, pula çevirəcəyik. Dediğim gibi ilk önce böyle bir sayfa açılacak. Burada dostlar mobil var ve e-mail var. Mobilden istifadə etmeyin, keçin e-mail'e. Çünkü mobilden qeydən keçəndə kod gəlmir. Bu e-mail bölməsi var. Ha. Oranın üzerine tıklayırsınız dostlar. Burada e-mailinizi yazırsınız. Məsləhət görürüm ki, təbii ki, Gmail'den istifadə edirsiniz. Daha sonra burada şifrənizi yazırsınız. Eyni şifrəni aşağı qeyd edirsiniz. Və burada send tıklayır. Send tıklayandan sonra burada göstərdiyiniz bu e-mail var. Ha. Bu ünvana kod gələcək. Həmin kodu bu verification kod bölməsi var. Burada qeyd edəcəksiniz. Yəni aydındır da e-mail, şifre, şifre. Daha sonra send vurursunuz. Kod gəlir sizə bir dənə. Səhv 6 rəqəmdən ibarət bir koddur. Həmin kodu bura qeyd edirsiniz. Və I want to adopt var. Buranı tıklayırsınız. Burada da mənim referral kodumdur. Bunu əldə edin. I want to adopt var. Buranı tıklayırsınız və qeyddən keçmiş olursunuz. Qeyddən keçəndən sonra təbii ki dostlar daxil olursunuz həmin belə deyim də oyunun özünə. Dediğim kimi telefonla daxil olmaq lazımdır. Kompüterdən browserdan daxil olmaq olmur. Belə qeyddən keçdiyimiz üçün dostlar bizə bu pişiyimiz var burada. Buna 10.000 güc verir və 10 milyon da diqqət token verir. Bu məndə 20.000 də hal-hazırda. Bu necə eləmişəm 20.000 olub. Mənə verdiyi bu əlavə burada yeməklər var. Bu yeməkləri almaqla gücümüzü artıra bilirik. Mənə verdiyi əlavə bu 10 milyon diqqət tokenlə, gördüyünüz kimi 10 milyondan diqqət tokenlə 10.000 ədəd güc almışam. Yəni gücüm 20.000. Gücü də necə alırıq? Burada gördüyünüz kimi süd var, nə bilim balıq var, toyuq var, sonra mio mix, nəsə pişik yeməyi var. Bunlardan hər hansının birini seçirik. Tutaq ki biz balıq almaq istəyirik də bu ikinci bölmədəki. Bunun qiyməti 10 milyon diqqətdir. Buradan nə qədər ala biləcəyimizi seçə bilərik. Tutaq ki bir dənə, iki dənə. Təbii ki pulumuz nəyə çatırsa. Bunu seçirik və feed var. Feed-i tıklayırıq və bizə verdiyi 10 milyondan əlavə olaraq 10.000 də güc alırıq və o ki cəmi 10.000 20.000 gücümüz olur, pişiyin gücü olur. Güc nə qədər çox olsa, təbii ki, daha çox bizə bu. Burada gördüyünüz kimi aşağıda bu ikinci bölmədə var ha. Bu ikinci bölmədə bizim balansımızı göstərir. Eyni zamanda balansı buradan da görə bilərik. Diqqətə daxil olursunuz bu ikinci bölməyə. Buradan da görə bilərsiniz balansı dostlar. Və nə qədər sizə qasa. Məndə hal-hazırda 9 milyondur. İndi 10 milyon olsun, yenə balıqdan birini alacağım ki, daha çox güclənsin. Dediğim gibi hələ ki ancaq qazanmaq olur burada. Daha sonra pul çıxartmaq açılmayıb. Açılanda təbii ki o barədə sizə video çəkib yerləşdirəcəm. Belə daha sonra burada nə var dostlar? Invite var bu üçüncü bölmə. Burada sizin kodunuz var. Bunu kopyalayıb dostlarınıza verə bilərsiniz və yaxud da ki burada sizin share now, yəni ki bunun üzərinə tıklayıb paylaşdıraraq birbaşa linkinizi kopyalayıb dostlarınıza da verə bilərsiniz ki, həmin dostlarınıza qeyddən keçdiniz. Hər dəvət etdiyiniz dostunuza görə əlavə olaraq 3 milyon diqqət qazanacaqsınız və eyni zamanda dostunuz da kimsə dəvət etsə, yəni ikinci səviyyəli referaldan da siz 1,5 milyon diqqət qazanmış olacaqsınız. Burada my bölməsi var, əsas profilimiz. Burada gördüyünüz kimi asetə tıklayaq, yəni offshore balansımızı görək. Hal-hazır USDT-m 0-dır, diqqətim 9 milyondur. Gələcəkdə bura daxil olub, bunu vuracaq buradan və buradan gördüyünüz kimi balansımızı göstərir. Withdraw tıklayacaq. Burada adres, hansı adresi köçürmək istəyir, həmin adresi qeyd edəcəyik. Bura miqdarımızı yazacaq və transaction password. Bunu da gələcəkdə sizə baş salacağım necə əldə edirik. Və confirm withdraw vurmaqla, belə deyim də dostlar, pulumuzu çəkmiş olacaq. Hələ ki, heç bir birjada fəaliyyət göstərmir bu. Ona görə də hal-hazırda pul çəkmək barədə danışmaq tez olar.
Yəni daxil geriyə qayıdaq. Belə dostlar, çox sadə bir oyundur. Heç nə etməyimizə ehtiyacı yoxdur. İstəsəniz sizə verilən 10 milyon diqqəti saxlaya da bilərsiniz. İstəsəniz dediğim kimi əlavə burada yeməklər almaqla pişiyi daha da gücləndirə bilərsiniz. Bu sizin özünüzün asılıdır. Hər dəvət etdiyiniz dostunuza görə əlavə olaraq diqqət də qazanacaqsınız. Belə. Yəni sizin ətrafınızda bir neçə dostunuz, tanışınız və s. varsa, sadəcə onun telefonunda qeydiyyatdan keçirə bilərsiniz ki, sizə əlavə diqqət qazandırsın və həmin diqqətlər də burada daha çox yemək almaqla daha çox güc əldə eləmək olurlar. Belə, dediyim kimi, gələcəkdə bunun hara çəkəcəyi, hansı bir yerə girəcəyi, o barədə məlumatım yoxdur. Əgər məlumatım olsa, o barədə də video çəkib yerləşdirəcəm. Bir də dostlar, bir söz də deyim sizə, gəlin çıxaq ekrandan. Gördüyünüz ki, məndə bu ekranda da bu. Bunu necə əlavə etmək olar əsas ekrana? Yəni daxil olaq buna. Bunun təkcə bu üçün yox, bütün proqramlara aiddir. Bu hansısa tutaq ki, saytı istəyirsiniz ekranınızda, belə deyim də, hər hansı proqram kimi görsənsin. Bu üç nöqtə var ha burada. Bunun üzərinə tıklayırsınız. Burada ev ekranına əlavə edin. Mən indi Azərbaycan dilindədir, siz də bilməmdir. Bu işarə budur da. Bunu vuranda, yəni bir də vuraq. Məndə artıq əlavə olunub, yəni əlavə etməyəcəm. Burada əlavə et tıklamaqla əlavə et tıklasanız, ləğv eləyək. Ekranınızda belə sadə, belə deyim də, proqram kimi görsənəcək. Belə, mən bunu da dedim ki, yəni hər dəfə bir də Chrome-a girin, saytın adını yazın, bir daxil olun, belə şey, yəni çətinlik çəkməyəsiniz. Birbaşa elə bunun üzərinə vuracaqsınız, həmin səhifəni sizdə açacaq. Belə dostlar, nəsə sualınız olsa kommentarda bildirin. Yeniliklərdən də xəbərdar olmaq üçün kanalımıza da abunə olmağı unutmayaq. Videoya baxdığınız üçün bir dəqiqə təşəkkürlər. Sağ olun.